Bu gün şəhid Natiq Ramizovlu Quliyevin doğum günüdür. Şəhidin 21 yaşı onun məzarının önündə Sumqayıt Şəhidlər xiyabanında qeyd olunub. Nənəm o el çatmazdır Vədə duran fəxr edə mənimlə ağlama ana. Natiq Quliyev 2001-ci il fevralın 19-unda Sumqayıt şəhərində anadan olub. Bu millət yolunda, vətən yolunda Torpağa getdilər, torpaq uğrunda. Natiq Quliyev 2019-cu ildə Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli həqiqi hərbi xidmətdə idi. Yatarcığın yuxumda balamı gördüm, görmədik balasını, icid -ic şəhidlər. Azərbaycan ordusunun əskəri olan Natiq Quliyev 2020-ci Sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan Vətən müharibəsi zamanı Suqovuşanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Natiq Quliyev döyüşlərdə yaralanmasına baxmayaraq geri dönməyib. Oktyabrın 6-sında Suqovuşan döyüşləri zamanı şəhid olub. Sumqayıt şəhərinin Şəhidlər xiyabanında dəfn olunub. Düşmən almış torpaqlarımızı, torpaqlarımızı, rayonlarımızı əlvermişdi, amma əsgərlərimiz qoymamış. Allah də şəhidlərə rəhmləsin. Vərsən yoxlasın. şuş yok şuş karbazan yok karbazan diye var ne yok hocalar matin yok hocalar ben aklına yok ağda yarakan yok tabi varan da yok huzurlu samasa yok kubazı kopsakan yok zengiler istəmişdən i̇şte, sonra xətənə. Qarabağ Azərbaycanıdır. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan prezidenti İlham Əliyevin sərəncamlarına əsasən Natiq Quliyev ölümündən sonra vətən uğrunda, Laçının azad olunmasına görə və Suqovuşanın azadlığına görə medallarla təltif edilib. Allah rəhmət eləsin. Şəmilə Nəsirqızı Şəmistan Fikrlətli Elvur İsmayilov Dünya TV